Bu gördüğünüz eksponatlar hamısı bu kəndin tarixinə mənsubdur və kəndə aiddir. Məsəl üçün, bu qabın təqribən ən azı 2000 il yaşı var. Və burada gördüyünüz şəkil bizim eradan əvvəl 3-4 əsrə aiddir. Bu daşlar da ki, gildən hazırlanmış qabların qapağıdır. Bunların hamısını həyətlərdən tapmışam, yığıb saxlamışam ki, gənc nəslinə çatdırım ki, bizim tarix həqiqətən qədimidir. Kənd təsərrüfatında bir həyətdə əkin biçinlə məşğul olanda bunlara hamısı elə şumladığımız yerdən çıxıb və bunları mən yığıb saxlayıram. Bu tapantalar həm də Səm kəndində yaşayan qədimdə babalarımızın məşğuliyyətindən bir işarədir bizə. Onların əmək, əl əməyinin zəhmətidir.